Mayın 9-da Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dayanıqlı və Operativ Sosial Təminat Agentliyi, DOST Agentliyinin və onun tabeliyində olan ilk DOST mərkəzinin açılışı olub. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva mərasimdə iştirak ediblər. Paytaxtın Yasamal rayonunda yerləşən DOST agentliyinin və ilk DOST mərkəzinin 7 mərtəbəli inzibati binasının memarı Nəriman İmaməliyevdir. Neomodernizm üslubunda inşa edilən bu bina mühəndis sistemləri baxımından ən müasir tələblərə cavab verir. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva binada yaradılan şəraitlə yaxından tanış oldular. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev yaradılan şərait barədə məlumat verdi. Mərkəzdə xidmətin asanlaşdırılması məqsədi ilə elektron lövhələr və məlumat köşkü yaradılıb. Nazirliyin aidiyyatı qurumlarının fəaliyyəti mərkəzdə əlaqəli şəkildə təmin edilib, əlilliyi olan şəxslər üçün lazımi şərait yaradılıb. Xidmətlər vahid standartlar əsasında və bir-birinə inteqrasiya olunmuş şəkildə elektron müstəvisində təqdim olunub. DOST mərkəzlərində proaktiv xidmətlər də göstəriləcək. Vətəndaşlara onların yaranan bu və ya digər sosial hüquqları barədə məlumat veriləcək. Qeyd edək ki, ilk DOST mərkəzi gün ərzində 350 vətəndaşı qəbul edə biləcək. Mərkəz ilkin mərhələdə Bakının Yasamal və Səbay rayonlarının əhalisinə xidmət göstərəcək və ildə 100 mindən artıq vətəndaşa bir pəncərə prinsipi ilə məşğulluq, əmək, əlillik və sosial müdafiəsi sahələrində 126 xidmət göstəriləcək. Mərkəzdə 96 nəfər gənc DOST proqramı üzrə isə 50 könüllü fəaliyyət göstərəcək. Burada pensiya və sosial sığorta, sosial müavinətlər və təqaüdlər, əlillik, tibbi ekspertiza və protez ortopedik təminat, sosial xidmətlər və övladlığa götürmə məsələləri, əmək münasibətləri, məşğulluq xidmətləri, sosial hüquq, sosial pedaqoji, sosial psixoloji, sosial məişət xidmətləri, bank və notarius xidmətləri də var. Beləliklə, mərkəz vətəndaşların nazirlik üzrə bütün xidmətlərdən bir pəncərəyə müraciət edib və bir pəncərədən faydalanmasına imkan verir. Vətəndaşlara məsləhət və məlumat xidmətləri də göstəriləcək. Onların bilavası telefon və ya internet vasitəsilə müraciətlər əsasında səyyar və digər üsullarla xidmətlərin həyata keçirilməsi də təmin ediləcək. Dövlət başçısı və birinci xanım burada əlilliyi olan şəxslərin əl işlərindən ibarət sərgi ilə də tanış oldular. Prezident İlham Əliyevin uğurlu sosial siyasəti əhalinin rifah halının yaxşılaşdırılmasına, həssas qruplara dövlət qayğısının artırılması istiqamətində kompleks tədbirlərin ildən ilə güclənməsinə, bu sahədə mühüm addımların atılmasına, ölkəmizdə etibarlı sosial müdafiə sisteminin formalaşmasına imkan yaradıb. Bununla yanaşı Prezident İlham Əliyevin sosial islahatlar proqramının əsas hədəfi dövlət sosial xidmətlərinin innovativ yanaşmalara əsaslanan modern, çevik və optimal mexanizmlər üzərində qurulması, xidmətlərdə sosial ədalət, şəffaflıq, ünvanlıq, əlçatanlıq və bərabərlik prinsiplərinin təmin edilməsidir. Dövlət başçısının əhalinin məşğulluğu, əmək, sosial müdafiə və təminat sahələrində idarə etmənin təkmilləşdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında ötən il avqustun 9-da imzaladığı fərman ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində yaradılan Dayanıqlı və Operativ Sosial Təminat Agentliyi, DOST Agentliyinin məqsədi də məşğulluq, əmək, əlillik və sosial müdafiə sahələrində xidmətlərin keyfiyyətinin yüksəldilməsi, bu xidmətlərdə şəffaflığın artırılması, innovativ həllərin tətbiqi və vətəndaş məmnunluğunun təmin edilməsidir. DOST Agentliyi Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın dövlət sosial xidmətlərinin vahid platformadan, bir pəncərədən tam şəffaf və operativ vətəndaş rahatlığı və nəzakətliyi prinsipi və sadə prosedurlar əsasında təqdim olunması təşəbbüsünün nəticəsidir. Əhalinin sosial müdafiəsi istiqamətində son illər görülən işlərlə bağlı da məlumat verildi. Bu ilin ilk rübündə dövlət başçısı tərəfindən həyata keçirilən sosial islahatlar paketinin uğurlu nəticələri kimi əhalinin rifah halının yaxşılaşdırılması istiqamətində atılan mühüm addımlar 3 milyondan artıq vətəndaşın rifahına mühüm dəstək olub. O cümlədən minimum əmək haqlarının və pensiyalarının minimum məbləğinin 40%-ədək sosial müavinət və təqaüdlərin orta hesabla 100% artırılması təmin edilib. Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq ötən il şəhid ailələri və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə 626 mənzil, 265 nəfər isə avtomobillə təmin olunub. 2019-cu ildə isə azı 800 mənzil və 600 avtomobilin qeyd olunan kateqoriyalara aid şəxslərə verilməsi nəzərdə tutulur. Bildirildi ki, 2019-cu ildə bir neçə rehabilitasiya və sosial xidmət müəssisələri də istifadəyə veriləcək. Özünə məşğulluq proqramından isə ötən il 7267 ailə istifadə edib. Bu il 10 min ailənin bu proqrama qoşulması nəzərdə tutulur. Sonra DOST Agentliyin elektron sosial portalı, elektron pensiya və məşğulluq sistemləri barədə videoçarx nümayiş olundu. Yeni obraz qazanıb. Bu, DOST münasibətləridir. Vətəndaş və dövlət arasında DOST münasibətləri.
Bu münasibətləri ifadə edən Dost Agent. Hazırda dünya təcrübəsində oxşar layihələr olsa da Dost mərkəzləri əhalinin məşğulluğu, əmək, sosial müdafiə və təminat sahələri üzrə 126 xidmətin bir pəncərədən təqdim edilməsinə imkan verən, əhatə dairəsi geniş olan, innovativ yenilikləri özündə birləşdirən unikal bir layihədir. Ona görə də Dost mərkəzlərinin ölkəmizin dövlət sosial xidmətləri sahəsində Azərbaycanın yeni brendinə çevriləcəyi gözlənilir. Agentlik Dost mərkəzləri vasitəsilə bir pəncərə prinsipi ilə 2,8 milyon şəxsə xidmət göstərəcək. Agentliyin 2019-2025-ci illərdə Bakıda və ölkəmizin regionlarında 31 Dost mərkəzinin istifadəyə verilməsi nəzərdə tutulub. Dost agentliyinin mərkəzə aparatlarında 315 nəfər, Dost mərkəzlərində kateqoriyasından asılı olaraq 50-100 nəfər xüsusi təlim keçən sosial agentlər və sosial işçilər fəaliyyət göstərəcək. Gənc Dost Könüllülər proqramı hazırlanıb və artıq 50 könüllü işə başlayıb. Hər mərkəzdə 30-50 könüllünün gələcəkdə isə yaşlıların cəlbi də nəzərdə tutulur. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Dost agentliyinin bir qrup işçiləri və gənc Dost könüllüləri ilə görüşdülər. Əziz dostlar, bugün ölkəmizin həyatında çox əlamətdar bir gündür. İlk Dost mərkəzi açılır, fəaliyyətə başlayır. Bu münasibətlə sizi ürəkdən təbrik edirəm. Keçən ilin avqust ayında mənim sərəncamımla Dost agentliyi yaradıldı. Və şadam ki, qısa müddət ərzində bir il keçməmiş birinci mərkəz artıq fəaliyyətə başlayır. Bütövlükdə bildiyiniz kimi 31 mərkəz yaradılacaq Bakıda, bütün bölgələrdə və vətəndaşlara yüksək xidmət göstərmək üçün burada bütün şərait var, bütün imkanlar var. Bina çox gözəldir, müasirdir, həm xarici görünüşü baxımından, dizayn, tərtibat baxımından. Və bu bir də onu göstərir ki, sosial sahə bizim üçün prioritet sahədir. Hər mərkəzdə haradasa 100-150 iş yeri yaradılır. Bu da çox önəmlidir. Könüllülər qrupu hər bir mərkəzdə fəaliyyət göstərəcək. Və beləliklə bu mərkəzlər vətəndaşlara yüksək səviyyəli xidmət etmək üçün gözəl şərait yaradacaqdır. Sosial sahə bizim üçün prioritet sahədir. Bu sahəyə çox böyük diqqət göstərilir və bu sahədə aparılan islahatlar artıq özünü göstərir. Dost agentliyinin yaradılması bu istiqamətdə atılmış çox önəmli islahatdır. Və növbəti illərdə bu agentliyin fəaliyyətinin genişləndirilməsi əminəm ki, vətəndaşlar tərəfindən də çox yüksək qiymətləndiriləcək və beləliklə bu sahə ilə bağlı bizim siyasətimiz daha da geniş miqyasda və məqsəd yönlü şəkildə icra ediləcəkdir. Sosial sahəyə gəldikdə bu sahə hər bir ölkə üçün böyük önəm daşıyır. Azərbaycanda da bu sahəyə böyük diqqət göstərilir. Bizim siyasətimiz sosial yönümlü siyasətdir. Və bütün əlavə gəlirlərimizi çalışırıq ki, sosial sahəyə yönəldək ki, vətəndaşların rifah halı daha da yaxşılaşsın. İşsizliklə bağlı problemlər daha da yüksək səviyyədə həll olunsun və ölkəmizin dinamik inkişafı təmin edilsin. Əlbəttə, buna nail olmaq üçün ilk növbədə iqtisadi inkişaf olmalıdır və bu məsələ ilə bağlı biz ciddi məşğuluq, qeyri-neft sektorunun inkişafı, sahibkarlığın inkişafı, bütün bu məsələlər bir-biri ilə bağlı olan məsələlərdir və Azərbaycanda bu istiqamətdə hesab edirəm ki, işlər uğurla gedir. İqtisadiyyatımız çox şahəli iqtisadiyyata çevrilir və bildiyiniz kimi özəl sektor ümumi daxili məhsulumuzda haradasa 80% təşkil edir. Və beləliklə iqtisadi artım, iqtisadi sahədə aparılan islahatlar, büdcə daxil olmalarının artımı əlbəttə ki, sosial sahəyə böyük diqqət göstərmək üçün imkan yaradır. Deyə bilərəm ki, bu ilin 4 ayında vergi və gömrük orqanları haradasa 400 milyon manata yaxın əlavə vəsait toplayıblar. 270 milyon vergi orqanları, 100 milyondan bir qədər çox gömrük orqanları, yenə də şəffaflıq hesabına, yenə də islahatlar hesabına. Və bu əlavə maliyyə resursu bizə imkan verir ki, biz pensiyaları artıraq, maaşları artıraq, sosial müavinətləri artıraq və bunu edirik. Və bildiyiniz kimi, bu yaxınlarda çox ciddi sosial paket hazırlanıb, təsdiqləndi və əldə edilmiş bax, bu maliyyə imkanlardan istifadə edərək 3 milyona yaxın insan bu imkanlardan bəhrələnib.
Bundan sonra da bu istikamette işler aparılacak. Minimum emek hakkı, minimum pensiyanın artırılması gündelikte duran meselelerdi. Meşgulluğun inkişafı, yani gayri kanuni meşgulluğla bağlı mübarize netice verir ve belirliyle ülkemizin iktisadi ve sosyal siyaseti birbiriyle uzlaşır. Bu böyle de olmalıdır ve ancak biz bunu tam şekilde temin etsek ülkemizin dayanıklı, uğurlu inkişafı temin olunacaktır. Sosyal sahada bir önemli teşebbüs de özlü meşgulluk programıdır. Ben çok şadım ki bu programa vatandaşlar çok büyük maraq gösterirler. Biz artık bir neçə ildir ki bu işlerle meşguluk. Son dörde bu sahada daha fəal iş aparılır ve şadım ki müraciətlerin sayı artır. Ve benim teşebbüsümle biz Dünya Bankı ile bu meseleni müzakirə ettik ve onları da biz bu işlere cəlb ettik. Ve Dünya Bankı da öz maliye resurslarından istifade ederek bu sahaya vesayet ayıracak ve beləliyle bu il hardasa 10 minə yaxın vətəndaş özünü məşğulluq proqramı ilə əhatə olunacaq. Gələcəkdə bu işin miqyası artmalıdır ve bu həm məşğulluğun artırılmasına xidmət edəcək, eyni zamanda ölkə iqtisadiyyatına büyük töhfə olacaq. Qeyri-neft sektorunun, kənd təsərrüfatının, xidmət sektorunun İnkişafı için özünü məşğulluq proqramının çok büyük əhmiyyəti var. Dost mərkəzlərində bizim siyasətimiz demək olar ki, öz əksini tapır. İslahat, innovasiya, korrupsiya, rüşvətxorluğa qarşı mübarizə, yeni texnologiyalar, gənclərin bu işlərə cəlb olunması, könüllərin fəaliyyəti. Yəni bu mərkəzlər elə bil ki, müasir Azərbaycanın simasını əks etdirir və məhz bu yolla ölkəmiz inkişaf etməlidir. Müasirlik, yenilik, islahatlar, gənclərin böyük dərəcədə bu işlərə qoşulması bizim ölkəmizin inkişafına xidmət göstərəcək. Mən çox şadam ki, burada işləyənlərin demək olar ki, hamısı gənclərdir və gənclər üçün yaradılan şərait gələcəyə edilən sərmayədir. Çünki gənclər gələcəkdə ölkəmizi idarə edəcəklər, öz töhfəsini verəcəklər və gənclər həm bilikli, savadlı, vətənpərvər və qayğıkeş olmalıdır. Və burada vətəndaşlara əminəm ki, siz çox yüksək xidmət göstərəcəksiniz. Sizi bir daha bu gözəl hadisə münasibəti ilə ürəkdən təbrik edirəm. Arzu edirəm ki, tezliklə növbəti dost mərkəzləri yaradılsın. Sağ olun.